Salam. Şuşa şəhərindən Bakıya bizə yardım edənlərə. Fazilə xanım, Fərdə xanım, Nurlana xanım, Vüsalə xanım, Əmanat xanım, Səxavat bəyə təşəkkürümüzü bildiririk. Sağ olun hər şeyə görə, bizə yardım edədiniz. Bu da Şuşa məscidindən görüntülərdir. Burada namaz qılmağa gəlmişik. İnşallah siz də yaxın müddətdə gəlib bu gözəl yerləri görərsiniz. Bizə bütün yardım edənlərə sağ ol deyirəm.